Ay mənim canım gözəl qızım. Can, necəsiz Təranə xanım? Yaxşıyam qızım, sən necəsən? Can, mən də yaxşıyam. Çox sağ olun, yaxşı olasınız. Sən bilirsən də mən səni sevirəm. Can, çox sağ olun. Allah uzun ömür, can sağlığı versin. Çox sağ ol qızım. Maşallah, sizin də saçınız rəngi mənə kimi, mən də belə idim. Çıxdım qırmızıdan. Bu biraz çətindir də bu rəngi saxlamaq. Saxlamaq olmur, solub gedir. Maşallah, yaraşır sizə. Çox sağ ol mənim gözəl qızım. Ay, Can, Allah. çox sağ. Təranə xanım, sizin də qızınız var? Neçə yaşında? Üç qızım. Ay maşallah, Allah Qumral xoşbəxt mənim eləsin. qızımdır da, tanıyırsan Qumralı? Qumral oxuyan? Hə. Hə, hə, tanıyıram. Hə, böyük Aa, sizin qızım qızınızdır. Qumral Hə. da bax. Böyük qızım Qumraldır. Sənin də Neçə qızların yaşı var? gözəldir. Qumral Böyükdür. səndən yaşıddır. Hə, qopdan baxım, deyəsən mən bildiyim qadındırsa. Mən həmişə üzlərdən bilirəm, mən adlar saxlaya bilmirəm. Sizi məsələn, siz necə bilirəm? Sizi mənim bir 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 növ belə böyükdə siz də yoldaşınızla belə şeysiz, Hə. yaxınsınız elə. Səni ona görə sevirəm də. Ailə canlısan, gözəl ailəvi qoruyursan. Balalarını sevirəm ki, o cür balalarını qoruyursan. Ona görə də sənə hər axşam baxıb yatıram. Aa, maşallah, bu sizin qızınızdır. Hə, Aa, bildim hə, qəşəng qızınız var. hə, Hə, sonra tanıyıram bu Fidan var. xanımı. Sonra qızım Fidan var. Maşallah, üçü də qızdır. Hə, sevgimi tanıyırsan? Yox. Oğlunuz yoxdur. Yox. Oğlum bir dənə Musadır, vəsə. Qızın yoldaşı. Öz yoldaşım. Hə, yoldaşınız, hə, hə. hə. Aa, nə gözəl. Ailəli də hamısı, mən maşallah hər şeyi soruşdum. Hə, hə. Nəvə var? İki dənə Qumralın uşağı var, oğlu qızı. İki dənə də Fidanın oğlu var. İkinci Aa, qızı. Allah saxlasın. Allah ballarınızı gözünüzə çıraq eləsin. Nəvələrinizi Sağ ol, gözünüzə canım, çıraq eləsin. sağ ol. Xeyir işlərini görəsiz inşallah. Amin, amin. Sən də balalarını. Gördüm bayaq dedin hicaba bağlanıb böyük qızın. Naibə, hə, hə. Hə, lap yaxşı. Allah qəbul eləsin. Can, çox sağ olun. Təşəkkür edirəm, var olun. Ona çox da gözəl yaraşıb. Can, təşəkkürlər, var olun. Çox sağ olun. Bakıdaydın, getmisən uje. Yo, buradayıq. Buradasan. Hmm. Səni bir gün görəcəm. İnşallah, haçan istədiniz. Gedərik buradasan. Hələ ki buradayam, qonağım olun. Haçan istədiniz. Dostluğumda varsınız da. Hə, bilirəm. Mən səni çoxdan izləyirəm. Bilirsən nəyə görə? Mən səni ona görə çox istəyirəm ki, yoldaşımı o cür belə oynayırsan. Mənim qızım da elədi Qumral. Hə, Yoldaşı. hə, bilirəm hə, yoldaşı ilə. TikToklar da çəkirlər, görmüşəm. Hə. Sən də belə yoldaşınla çox mehribansan da, Denis də, Denis də adı. Deniz, hə, hə. Hə. Onunla belə mehribansan deyə mən sevirəm. Kim ailəsini Can, Tərənə xanım, çox sağ olun, var olun. Sevirsə, heç kimin sözünə baxma. Can, Ailəvi var olun. möhkəm Allah uzun ömür, can sağlığı Əl versin. elə. Bax, Xoş oldu mənə. dörd dənə Balalarımıza uşaq var. məndən çoxlu-çoxlu salam deyin. Çox sağ ol. Öpərsiz. Dörd dənə uşağım var, hər ananın işi deyil o. Can, təşəkkür edirəm, var olun. Öpürəm səni. Öpürəm sizi, əllərinizdən, özünüzdən müğayət olun.